xanım, nə baş verdi? Bax, bu görüntülərdə biz görürük ki, nə qədər mehribansız, bərabərsiz. Hətta biz sizi dəvət eləyəndə söylədiniz ki, mütləq anam da gələcək. Anam da sizin evin qonağı olacaq. Bəs nə baş verdi axı? Bəli. Yəni, mən bu illər boyu bir fikrinə yaşamışam ki, mənim canım, mənim hər saniyəm anama və balama qurbandır. Bundan öncə Zaur bəy də vurğuladı ki, mən ömür boyu özüm üçün yaşamadım. Ömür boyu mən özüm üçün yaşamadım. Mənim ailəmimdə bir anam, bir balam var idi. Amma çox təəssüf ki, il yarım bundan öncə ana da məndən üz döndərdi. Üz döndərdi. Niyə, səbəb nə idi, sana xanım? Axı, bir ana öz balasından niyə üz döndərsin? Əvvəllə icazə verirsinizsə, mən buradan üzümü tutum, qeyri peşəkar. Sosial şəbəkələrdə o işlədən saytlara, hansılar ki, mındar bir başlıq qoyurlar ki, aktrisa Sona xanım Əliyevə anasından imtina eləyib. Düşünün bir şey ki, bizim də ürəyimiz var, bizim də qəlbimiz var. Bizim də psixoloji durumumuz ona dözməyə bilər. Yəni, bu qədər təzik insanlara göstərmək olmaz. Ay, cəmat, sizin başqa bir işiniz yoxdur, ancaq mənim sənətimi araşdırın da, siz mənim şəxsi işimlə axı nə işiniz var? Üstəlik də səhv məlumatda verirsiniz ki, anasından imtina eləyib. Ay, mən yəni bu saat 46-47 yaşın içindəyəm. Amma bu hadisə baş verəndə mənim 45 yaşım var idi. Mən hər birinizə üzümü tutub sual verirəm. Mən 45 yaşına çatmışamsa, dişimdə, dırnağımda anamla, bu indən belə mənə mi dəyərmi anadan imtina eləmək? Bəs il yarım bundan qabağında nə baş verdi ki, bu belə oldu, Sona xanım? Sadəcə olaraq, bəli, mən verilişlərin birində bir söz işlətmişdim ki, mən analı yetiməm. Çünki ana baladan üz döndərirsə, mən həmişə qızma da indi o sözü deyirəm, ərdən deyirəm ki, qızım, mən səni o qədər çox istəyirəm ki, sən mənə o qədər istəyə bilmərsən. Deyir mənə ki, niyə mama? Çünki deyirəm, bala, sən mənim canımdan olmuşsan, mən sənin canından yox. İnşallah ki, sənin balan olar, sən onu gözəl dərk eləyərsən. Ona görə mənim ağlıma sığışmır ki, necə mən ananın canından olmuşam da, necə bir ana məndən üz döndərə bilər? Necə bir ana məni məhkəmiyə verib, polis idarələrinə verə bilər? Bəli, ondan sonra mən demişəm ki, mən analı yetiməm və hamıdan xahiş edirəm, son qoyun bu söhbətə, bəsdirin. Sizə maraqlıdırsa, mənim sənətimdən maraqlanın. Mən öz şəxsi həyatımı müzakirə etmək istəmirəm. Yetərincə mən bu həyatda daş qalaq almışam. Yetərincə mən bu həyatda atasız böyümüşəm. Ər xəyanəti görmüşəm. Ana satqınlığı görmüşəm. Bəsdirin. Öz həyatınızı müzakirə edin. Siz minlərlə, milyonlar insanlar bu verişə baxır. Həqiqəti bilmək istəyirlər. Baxın, nə baş verir ki, Sona xanım bu gün burada hayqırır və göz yaşları tökür. Sosial cəbəqələr başa düşür. Məndən də yazırlar,
Rəşad Şolanovla yazırlar, Zahar Bəydinlə yazırlar. Biz varıq, biz yaşayırıq. Səhv məlumatlar yazırlar axı. Səhv məlumatlar yazırlar ki... Həqiqəti siz söylüyorsun, həqiqəti siz söylüyorsun. Həqiqət odur ki, yenə də deyirəm ki, mən ömrümü anama, bir də balama ömür billah bağlamışam. Yəni, mən daimə onların yanında olmuşam. Bundan öncə də Allah şükür, özünüz də gördünüz kadrlardan ki... Ananızı belə bir adım atmağa vadar edən qüvvələr var mı? Bəli. Ananın belə bir adım atmağa vadar edən qüvvələr var mı? Onun bir evladı da var, bəli. Bir oğlu var. Oğlu yoxsa qardaşınız? Niyə qardaş demirsiniz ki? Zatən mən ona necə qardaş deyə bilərəm? Necə qardaş deyə bilərəm ki, ana... Tutaq ki, belə deyək ki, ana 76 yaşın içindədir. O qardaş, hansı ki 22 il maraqlanmadı ki, sən ananı hardan o bir parça çörəyə gətirib, nəyinə dolandırırsan, hə? Amma indi arada mülk söhbəti var deyə, ana məni məhkəmiyə verdi, ana məni Bakı Baş Polis İdarəsinə verdi, Abşeron Polis Bölməsinə verdi. Dəhşət. O qardaş... Ortada mülk olduğu üçün nə yaxşı tez bir deyə bilmədi ki, ana, sən neynirsən? Axı, sənə ömür billah qızım baxıb da. Sənə ömür billah qızım baxıb da, nə yaxşı? Yaxşı, deyək ki, yenə də deyirəm, ana yaşdaşıb, bəs qardaşa nə gəlmişdi? Qardaş da onu deyə bilmədi. Yox, çünki bilirsiniz niyə görə? Ortada mülk var axı. Hansı qardaş onu deyə? Mən belə başa düşünüm ki, ananız onda beləcə qardaşınızın himayəsindədir. Himayəsində deyil, xeyir. Müstəqil insan deyil ananız. Anam belə sayılırdı müstəqil insan, amma zaten daimi mənim yanımda. Yox, ananızın belə bir adım atmağı, əgər onun belə deyək psixoloji durumunda, yaşı ilə bağlı problemlər varsa, bu tamamilə başqa bir mövzudur. Yox, ananız həqiqətən hər hansı bir hədiyəni geri alırsa, o başqa bir mövzudur. Şükürlər olsun onun səhiyyətində heç bir problemi yoxdur, heç birinə, yəni, İraq olsun, əqli, Allaha şükür ki, yenə də deyirəm, buradan efirdən də izləyə bilərsiniz, yəni şükürlər olsun. Sağ salamatdır, hər şey qaydasındadır. Mən ümumiyyətlə bu mövzuya niyə görə toxunmaq istəmirəm? Bu mənim şəxsi həyatıma aid olan bir problemlərdir. Sonaxan, siz cəmiyyətdə tanınan bir şəxsiniz, ziyalısınız. Sizdən yaza bilərlər. Sizin əleyhinizə də, xeyrinizə də yaza bilərlər. Sizin belə bir reaksiya verməyiniz şəxsən mənə üzdü. Şəxsən sizi tanıdığım üçün. Bilirəm, amma mən bütün bu söhbətlərə son qoymaq istəyirəm. İmkan verin mənə, imkan verin ki, bu həyatımda olan bir şeyləri mən sadəcə olaraq pis bir yuxu kimi unudum. Niyə siz hər dəfə bu yaranı qaşıyırsınız, nə buradan çıxartmaq istəyirsiniz? Bəstirin, bəstirin, öz həyatınızı müzakirə edin. Mən sizə maraqlıyamsa, mənim sənətimi xahiş edirəm, araşdırın. Şəxsi həyatıma lazım deyil. Yenə də deyirəm ki, qeyri peşəkar saytlar, bax, üst tuturam sizə bir vəkil kimi. Mən o saytlardan da təbii ki, şikayət edə bilərəm, düzdür. Onların, bax, bu cür dezinformasiya verdiklərinə görə. Amma mən onu yenə də etmirəm. Mən ömür boyu heç kimi pislik edən insan olmamışam. Sonaxan, mən səbir söz deyil. Sonaxan, sizin adınızla, sizin adınızla gündəmə gələn saytları siz zaten bağışladınız. Siz nə qədər yaşayırsınız, nə qədər cəmiyyətdə tanınırsınız, sevilirsiniz. Sizin o xalqın məhəbbəti lazımdır sizə. Sizə əlçıran əllər lazımdır sizə. Əkbər bəy, bu saytları qoyaq kənara. Mən Sonaxanımı tanıdığım qədəriylə, mən inanmaram ki, o anası ilə münasibətləri bu qədər soyuq qalsın. Mən onu... Bir dəfə yuxuda gördüm, bir məhkəmə prosesindən öncə pis gördüm onu yuxuda çox, rəngi belə saralmışdı. Gəldim vəkilimin qarşısında ağladım ki, mən çox nigaranam, bəlkə nəsə olub ona, bəlkə xəstələnib, bəlkə mənə ehtiyacı var. Nə olsun ki, qovdu məni, nə olsun ki, verdi məhkəmiyə. Vəkilim də döndü, dedi ki, zəng elə. Anadır da zəng elə. Zəng vurdunuz? Mən yığdım. Mən yığdım onu. Yenə də kiçikliyimi edib yığdım onu. Dedim, ana, necəsən?
sağ ol. Dedi, sən soruşanı yaxşıyam. Dedi, bana, məni sən qovdun da. Mən yanındaydım da zaten. Dedim, mən sadece səni yuxuda çok pis görmüşəm, narahatam. Döndü mənə dedi ki, narahat olma. Arzuva çatmarsan. Arzuna çatmarsan. Dedim, hansı arzuma ana? Dedim, ben ölmərəm. Dedim, ana, ben senin ölmeyi istəsəydim. 2013-cü ildə sən işimi insult keçirtmişdin. Nə qazancım var idisə, halal halal xoşu mənim borcumdur. Borcumdur. Mən səni dedim ayağa qaldırdım, ana, sən bugünə kimi də yaşayırsan. Yenə də nə qədər sənə Allah ömür veribsə, can sağlığı ilə yaşa. Peki sənə heç bir şey olmasın. Və sorum gəldi. Bir həftədən 10 gündən sonra oldu məhkəmə. Məhkəmədə mən bir anadan o qədər balıya nifrət dolu baxışlar gördüm ki, o qədər nifrət dolu baxışlar gördüm ki, çox heyif. Niyə bu qədər dəyişdi ki ananız? Bu il yarım ərzində nələr baş verdi ki, bir ana balasına qarşı necə dəyişə bilər, mən bunu anlaya bilmirəm. Mən sizin üçün deyəcəm, mən təsəvvür eləyə bilmirəm bunu. İl... Elə bir ki, bildiyinizə görə bir yarım pandemiya var idi. Hər yan bağlanmışdı, qapanmalar. Mən bilirsiniz axı, toylara da gedirəm, şənliklərinə. Qazancım o olmadı. Açığı deyim də, hamımız özümüzdə qazancım gözəl... Qazancım olmadı deyə, qızı silmək lazımdır demək. Bəli, ana məni qapıdan qovduğu vaxtı döndü, dedi ki, bu 5 ayda deyil, mən sənə baxıram, deyil, oturmuşsan boynumda. Dedim, mayma, necə baxırsan axı, mən çəkilirəm də indi, cüzi də olsa o qan arar, yəni ki, gəlib oturmuşam yanınızda, balaca da olsa o qazanı, bir qazanı qaynan axı yeydə. Yəni, mən çox insanların üzünü əmin o il yarımda gördüm, amma çox təəssüf ki, ən pisi də oldu ki, ən əzizlərimin, ən sevdiyim insanların üzünü gördüm. Ən aklıma gəlmədiyim belə insanların üzünü gördüm mən həmin vaxtı. Yəqin ki, indi hal-hazırda ana və qardaşınızdan söhbət gedir. Bəli. Bəli. Qardaşınız bəli. Yeri gəlmişkən hal-hazırda zəng vurur. Bağlanmaq istəyir. Qoşaq onu. Rüfət bəy. Mən istəmirəm. Mən onların heç birini artıq nə üzlərini görməyim, nə səslərini eşitməyim. Ümumiyyətlə, mən onları bir qorxulu yuxu kimi həyatımdan unutmaq istəyirəm. Ona görə də xahiş edirəm hamımızdan. Son qoyun bu söhbətə, imkan verin, mənim ürəyimdəki bu yara bağlansın, bəsdir hər dəfə onu qaşıdınız və oradan qanı çıxartdınız, neyin həzzini alırsınız axı? Zaur, eşidək, Zaur eşidək mümkünsə. Sonra xanım, biraz sakitləş əzizim, canım gözüm, biraz sakitləş. Bax, səndə bu ağlaya-ağlaya danışmağın kökündə bir sevgi dayanır. İnsan heç vaxt... Sən nifrətlə danışsaydın, sən bağıra-bağıra danışsaydın, sən əsəblə danışsaydın, biz bilərdik ki, sən nifrət edirsən. Amma sən ağlaya-ağlaya danışırsan. Bu o demək ki, səndə sevgi var. Böyük sevgi var. Anana qarşı da, qardaşına qarşı da var. Bu mümkün deyil olmasın. Sonra. Zaur bəy, bugünə qədər eşitmişsiniz ki, mən haradasa deyəm ki, qardaş mənə ögey qardaşdı. Yox. Mən həmişə demişəm ki, mənim qardaşımdır. Baxmayaraq ki, biz atadan ayrı, anadan birik. O 6 yaş... Sən ondan böyüksən də, sonra xanım. Yox, o məndən 6 yaş böyüydü. O səndən 6 yaş böyüydü. O məndən 6 yaş böyüydü. Mən həmişə onu da sevmişəm. Anamı da sevmişəm. Hətta qardaşım üçün belə ad günləri etməyəndə, işə qaçaraq da olsa gedəndə,
bir tane tort da olsa alıp gelirdim ki Neceyhan'ı benim kardeşim için adı günü eylemirler. Hiç olmasa bir tane happy birthday olsun, bir tane şamı bile üfürülsün ki kardeşimin adı günü de. Bak Sonacan, sen mesafe sakladıkça, her şeyi uzaklaştırdıkça her şey daha da keskinleşecekti. Bence bir kompromise gelmeyiniz lazımdı, danışık lazımdı. Birbirinizden söhbət lazımdı. Yani söhbət olmasa məncə bu şeyler çok uzanabilirdi. Yani sənə də çok ziyan vuracaktı, zərbə vuracaktı. Zaur Bey, qurban sizə. Söhbətin nəticəsi yenə də nə olacaq? Mən növbəti bir dəfə, nə vaxtsa mənim ayağım büdrüyəndə yenə də onlardan buna bənzər bir hərəkət görəcəm. Sona xanım, sonuncu dəfə nə zaman cəhd eləmişsiniz əlaqə yaratmağa? Ananızla, kardeşinizle. Sonuncu dəfə bu Ali Məhkəmədən öncə olub, mən anamla demirəm, danışdım və 10 gündən, hardasa bir həftədən sonra mən anamı məhkəmədə gördüm, görüşdük. Nəinki anamı, hətta qardaş demək olarsa qardaşımı, qardaş oğlu demək olarsa qardaş oğlunu. Yəni, Zaur bəy, bir insan eğer insana karşı satkınlık eliyirse, insana xəyanət eliyə bilirse, illa ki onun en sevdikleri, en doğmaları. Mən innen belə onlarla bir araya da belə gəlsəm, inanın mənə ki, mən her zaman gözləyəcəm ki, görəsən növbəti, növbəti onlardan bir zərbə. Mən nə vaxtı? Nə vaxtı gələcək? Yəni yenidən onlardan bir zərbə gözləyəcəm. Ona görə də mən dəfələrlə o insanlardan zərbə görmüşəm, Azaur bəy. Bu növbəti zərbədir. Mən dəfələrlə bu insanlardan zərbə görmüşəm. Amma bağışlamışam. Hər dəfə keçmişəm ki anadı, her defa keçmişim kardeşti. Olur da, olur, olur. Bəs nəvəsinə karşı münasibəti necədir? Gözəl bir balanız, gözəl bir kızınız var. Allah korusun. Çok sağ olun. Allah cəmi balaları korusun. Amin. Allah sizin de iki gül balanızı korusun. Nəvəsiyle de çok yaxşıydı. Çok istəyirdi onu. Niye istəyirdi? Yani hiç mi əlaqələri yoxdur hal-hazırda? Çünkü sonuncu defa məhkəmədə belə çomağını tuttu uşağımın üstünə ki belənçi ki bunu ömür boyu bağışlamaram. Niyə görə ki nə var nə var uşaq məniləndi. Və uşağım evə gələndən sonra mənə bir kəlmə söz dedi ki, dedim amma mən sənə bir söz desəm sən məndən incimərsən, dedim yox. Dedi ana, əgər 1% həqiqət onlarda olsaydı məndən incimədir. Mən nənəmlə bir yerdə qalardım. Amma mən gördüm ki, nə qədər sənə qarşı haqsızlıqlar oldu və anam anamdır. Mən səninləyəm bugünkü gündə. Qızım mənim yanımdadır. Mən sadəcə olaraq bununla da bu söhbətlərə istəyirəm son qoymağa. Mən istəmirəm öz şəxsi həyatımı gündəmə gətirmək. Yəni mən bugünə qədər də gündəmdə öz şəxsi həyatımdan olmamışam. Öz sənətimlə gəlmişəm gündəmə. Sonu xanım, mən bir şey soruşmaq istəyirəm sənə. Canım, onsuz da bu məsələ ictimailəşibdir. Sən indi ipucu verirsən, fikirləri səsləndirirsən, ananla da bağlı, şəxsi həyatınla bağlı bu məsələlərə hardasa belə deyək də sən emosional insansan, mən bilirəm. Birdən part dedin, partladın, sonra yığıb yığışdıra bilmirsən də. Yəni bu da informasiyada da ağızdan çıxdısa başlayacaqlar. Yəni detallı şəkildə demədiyinə görə mənə maraqlıdır ki, sən mənəvi haqsızlığa mı məruz qalmışsan, yoxsa hüquqi tərəfdən haqsızlığa məruz qalmışsan? Həm mənəvi, mənəvi təbii ki, yəni mənlə Zaur bəy, insanın çətin bax məqamları olanda o kimə sığınır ümumiyyətlə? Təbii ki, sevdiklərinə, əzizlərinə də, düz demirəm. Bəli. Və sevdikləri ondan belə uzaqlaşanda, ondan üz döndərəndə, ilk növbədə insan mənlə çökür də.
bu il yarım olan söhbətdə siz inandırım sizə ki, yəni bəlkə də o deyirsiniz, bu saat onlar da eşidirlər məni. Oturublar ekran qarşısında eşidirlər. Mən bəlkə görürsünüz ki, indinin özünə kimi də mən o yaranı qəbul edə bilmirəm. Mən ona görə xahiş edirəm ki, bu söhbəti açmasınlar ki, mənim ürəyimin yarası heç olmasa közərsin. Gözərsin çünki mən bəlkə anana mənəyə çəkirdim, hə? Bəlkə bir qoşaq danışsın. Çox yaxşı olardı Zaur. Yox. Çox yaxşı olardı. İstəməzdim bir ana bala arasında belə münasibət yaşansın. Heç istəməzdik. İstəmirəm. Mən qorxuram. Mən daha barışmaqdan qorxuram ki, bəlkə daha bir şans verəsən. Yox. Sonuncu şans olsun. Növbəti hansı bir zərbə olacaq, hə, ana? Olmaz, sona. Sənə sual verirəm, növbəti zərbəni nə vuracaqsan mənə? Mən səni çox istəyirəm. Sənə qəlbim, sənə ürəyim qurban, ana. Amma məni bağışla. Sən məni, sənli yetim qoydun qurban sənə. Sən öz nəfəsimə, öz iyivə həsrət qoydun məni, ana. Amma mən sənə hər şeyə görə yenidə təşəkkür edirəm. Çox sağ ol mənim ömrüm günüm. Mən səni yenə də sevirəm, sən yenə də mənim qəlbimdəsən. Hər zamanda qəlbimdə olacaqsan, ana. Sənin bu vurduğun yara ölümcə mənə bəs eləyər. Mən ölənə qədər bunu unutmaram, ana. Sonacan, qoy bir kəlmə danışsın da, mama. Alo, deyəm, mamaya. Yox. Yox, üzməyin məni, yalvarıram. Sizə üzməyin məni. Ana, mən səni il yarımdır öpə bilmirəm. Mən səni burdan icazə ver, öpürəm. Öpürəm səni. Sən yaşa, sağlam yaşa. Qoy sənin həyatında hər şey yaxşı olsun. Alo. Yo. Alo. Axşamınız xeyir. Alo, axşamınız xeyir qızım. Buyurun, Sona xanıma nə sözünüz varsa söyləyin.